Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaiki ecma'in. Ba'isil enbiya'i vel mursalin. Khaliqis semavati vel erazin. Summa salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gasimi Mustafa Muhammed. Sallallahu aleyhi ve aleyhi ve sellem ve alihi tayyibine tahirinel ma'sumin. Ve la'natullahi ala a'daihim ecma'in minel ana ila kıyami yevmiddin. İmam Seccad aleyhisselam dualarının birinde Allah'a böyle dua eder. Allah'tan ister buyurur ilahi ve emmirni ma kana umri bizleten fi taatik. İmam yaşayışın felsefesini, yaşayışın mənasını izah edir bu cümləsiyle. Ki dua eləyəndə Allah'tan ömür istəyə bilərsiniz, özü üçün ya yox. Mən Allah'a deyə bilərəm ki, Allah mənə uzun ömür ver ya yox. Ümumiyyətlə, dua eləyəndə Allah'tan uzun ömür istəyək ya istəməyək, yoxsa qısa ömür istəyək. Bu fərqlidir. Cavabı sənin özündədir, özündən asılıdır. Baxır, sən necə yaşayırsan bu həyatı. İmam buyurur, ilahi, əgər mənim ömrüm, yaşayışım sənin itaətində keçirsə, ömrümü uzun elə. Əgər bir insan Allaha itaətlə yaşayırsa, Allah deyə bilər ki, ilahi, mənim ömrümü uzun elə. Çünki nə qədər çox yaşasam, çox bəndəlik eləyə bilərəm sənə, çox məqam əldə eləyə bilərəm. Arxasıca buyurur, əgər ömrüm şeytanın otlağına çevrilsə, hər necə istəsə, ürəyi necə istəsə, mənə təsir eləyə bilsə, fəq bizni, ilahi, mənim canımı al, məni tez öldür. Əgər ömrüm şeytanın otlağına çevrilibsə, şeytan istədiyi kimi mənə təsir göstərə bilirsə, düşüncəmə təsir göstərir, əməlimə təsir göstərirsə, düşüncə və əməlim şeytanın istədiyi kimi olubsa, fəq bizni, ilahi, məni tez öldür, mənim canımı al. Həccac ibn Yusuf bir nəfərə dedi ki, məni dua elə. O da əlin qaldırdı, dedi ki, ilahi, bunu tez öldür. Bunun canını tez al. Dedi ki, mən dedim, dua elə, sən mənə nifrin elədin. Dedi, yox, bu sənin halunsun, sənin halva duadır, nifrin deyil. Bu sənin üçün ən yaxşı duadır. Çünki sən nə qədər tez ölsən, həm cəmaat sənin əlindən rahat olar, həm özün rahat olarsan. Nə qədər tez ölsən, o qədər günahın az olar. Onsuz da sən şeytanın otlağına çevrilmişsən. Şeytan səndən necə istəyir, o cür istifadə edir. Əgər mənim ömrüm şeytanın otlağı sahəsinə çevriləcəksə, yəni mənim dilimdən nə vaxt istəyəcək, istifadə edəcək şeytan. Qulağımdan nə vaxt istəyəcək, istifadə edəcək. Gözümdən nə vaxt istəyəcək, istifadə edəcək. Mən əməlimlə ona itaət eləyəcəmsə, bu yaşayışdansa insan tez ölməyə yaxşıdır. Quran-ı Kerim buyurur, tənəzzəlüş şəyatin. Bəzi insanlar var, Allah buyurur, onların qəlblərinə şeytanlar nazil olurlar. Əgər belə olsam ki, qəlbimə şeytan nazil olur, ilahi, məni tez öldür. İnsan günah eləyəndə müxtəlif hallar yaşayır. Bəzən peşman olur. Gəlir özünü danlayır. Özü-özünü pisliyir ki, niyə mən bunu elədim? Niyə mən bu işə getdim? Niyə mən günaha düşdüm? İmam buyurur, ömrüm nə qədər ki, sənin itaətindədir, nə qədər ki, mən sənə itaət eləyirəm, ömrümü uzat.
çox yaşayım. İmam Səccad ağanın bu sözündən çıxan dərs budur ki, fürsətləri əlinizdən verməyin. Nə qədər fürsət var, onu dəyərləndirin. Fürsət keçəndən sonra elədiyin əməl sənə lazım olan yerə aparıb çatdırmayacaq. İnsan ömründən bir neçə cür istifadə edə bilər. Bəzi insanlar var, fürsəti əldən verirlər. Vaxtı boşa keçirdir, zamanı boşa keçirdir. Demirəm, günah eləyirlər. Amma o verilmiş fürsəti lazımı qədər dəyərləndirmir, boşa xərcləyir. Qazanc yoxdur. Günah olmasa da, qazanc da yoxdur. Keçən zamandan istifadə eləmirlər. Ömür gedir, amma bəhrəsi yoxdur. Nəticədə heç nə əldə eləməyəcək. Zamanı o işlərə sərf edirsən ki, ən yaxşı halda ölənə qədər sənləndilər. Öləndən sonra səndən olmayacaq. Amma imam bizdən istəyir, zamanıvı, vaxtıvı boşa xərcləmə. Ki, fürsət də gələndə onu dəyərləndirə biləsən. Kərbəlada bəziləri İmam Hüseyn ağaya qoşulmadılar. Dedilər, amma əmin ol ki, biz heç İbn Ziyada da qoşulmayacaq. Məsələn, Ubeydullah Hürr-ü Cufi. İmama qoşulmadı. Dedim, mən narahat olma, İbn Ziyada da qoşulmayacam. Amma ömrünün axırına qədər həsrətdən alışıb yandı. Çünki fürsəti çox yanlış yerdə dəyərləndirdi, çox səhv yerdə dəyərləndirdi. Ona verilmiş fürsəti istifadə edə bilmədi, əldən getdi. Zəhra balası səni dəvət elədi, sən getmədin. Bu cür fürsət yaranmışdı sənin üçün, sən dəyərləndirə bilmədin. İmam ona deyirdi ki, sən çox günahın var. Gəl qoşul mənə, mən səni paçılayım, mən səni təmizləyim. Qoşulmadı, fürsət əlindən gedəndən sonra ölənə qədər həsrət onu yandırdı. Bu da bir cür ömürdən istifadə edənlərdir ki, ömürlərində çıxan fürsətlərdən istifadə edə bilmirlər. İkincisi, ömrünü günaha xərcləyənlərdir. Onlar Ömər Səd kimilər. Üçüncüsü, fürsətçil insanlardır. Ki, onlar fürsəti yerində və anında dəyərləndirə bilirlər. Hür kimi insanlar. Ki, qarşısına bir fürsət çıxdı, onu yerində elə dəyərləndirdi ki, əbədi xoşbəxt oldu. Bu ömrü gərək elə yaşayasan ki, qiyamət günü həsrət çəkməyəsən. Quranda qiyamətin müxtəlif adları var. Biri də yovmul həsrətdir, həsrət günü. Niyə insanlar qiyamətdə həsrət çəkirlər? Çünki görəcəklər ki, zaman kimi dəyərli bir şeyi necə dəyərsiz şeylərə xərcləmişik. Bizim üçün necə Allah qiymətli, dəyərli bir şey vermişdi, biz onu necə qiymətsiz şeylərə məsrəf elədik, istifadə elədik. Bir dəfə sənə verilən bu ömrü gedib orada qiyamətdə görəndə ki, necə boş-boş işlərə xərcləmisən, orada həsrət insanı yandıracaq. Elə bil ki, dünən çox istədiyin, çox dəyər verdiyin bir insanı görmək fürsətin var idi. Gedib görmədin. Dedin, neyib yox, sabahlarım gedib görərəm, gecə eşitdin ki, o insan dünyasını dəyişib. Dünən fürsətin var idi görməyə. Görmədin ki, sabah görərəm, fürsət əlindən çıxdı. Orada həsrət çəkir ha, insan ki, kaş dünən gedib görəydim onu. İnsanlar məhşərə gələndə bax belə deyəcəklər ki, Rəbbəna, əxricna, nə'məlu salihə, ilahi bizi qaytar, gedək əməl, salih əməl eləyək. İndi başa düşmüşük ki, salih əməl nə qədər qiymətliymiş, nə qədər dəyərliymiş. İndi başa düşmüşük ki, hədərə verdiyimiz zaman nə qədər qiymətliymiş əslində. Bax gör, o cür dəyərli zamanı nəyə xərcləyirsən? Qeybətə, haram məclislərə. Ölən kimi insan Allaha deyir ki, Allah bizi qaytar.
ona cavab gələcək. Əvələm nuammirkum, məgər sizə ömür verilməmişdi, sənə vaxt, zaman verilməmişdi ki, sən zamanını düzgün istifadə eləyə bilməmsən, sən dəyərləndirə bilməmsən. İmam Allahdan istəyir ki, Allahım, mənə tövfiq ver, ömrüm sənin itaətində keçsin. Gərək bu ömrü tədarük görəsən, bu ömrü, bu yaşayışında ancaq hazırlaşasan. Tədarük görmək üçün nə keçmişdə ilişib qalma, nə də gələcək üçün yaşama. İndiki olduğun zamanı düzgün qiymətləndir. Hədisdə var, buyurur, ma məza məza. Fətədarək ma bəqiyə min ömrük. Buyurur, o ki, keçmişdə olan keçdi getdi. Onun orada ilişib qalma, osta onu qaytara bilməyəcəksən. Hər nə qədər qalıb, bundan istifadə elə. Bundan sonra nəyin qalıbsa, ondan istifadə elə. Bugün yaşayırsan, bugün varsan, bugünündən istifadə elə. Nə 5 il sonra üçün ömrü hədərə vermə. Nə keçmişin üçün hədərə vermə. O keçib, hələ o da gəlməyib. Bilinmir gələcək ya yox. Amma indiki, bax, bu olduğun zamandan istifadə elə. Bugünkü fürsəti axtarıb tap. Keçmişdə itirdiyin o fürsətlərdə ilişib qalma ki, filan məsələlər, filan fürsətlər var. Kaş onu belə eləyəydim, kaş belə qiymətləndirəydim. Onları keç get. Hər günün öz fürsəti var. Yəni, bugün sənə yaşamaq üçün bu zaman verilibsə, bu zamanın özü fürsətdir, bunu düzgün dəyərləndir. Kərbəla hadisəsi oldu, qutardı. Süleyman ibn Surət-i Xuzai və onu qəbul edən tərəfdarları. Ola peşman olmuşdular. Ki, niyə biz Hüseyni müdafiə eləmədik? Niyə Hüseynlə bircə qiyam eləmədik? Niyə Hüseynə qoşulmadıq? Və peşman olmuşdular deyə qiyam elədilər. Hamısı öldürüldü. İmam Hüseynin yolunda öldürüldülər. Amma Züheyr də İmam Hüseynin yolunda öldürüldü. Süleyman ibn Surət Xuzai də Hüseyn üçün ölüb. Züheyr də Hüseyn üçün ölüb. Amma Züheyr hardadır, Süleyman hardadır. Niyə fərq var aralarında? Çünki Süleyman fürsəti dəyərləndirə bilmədi. Amma Züheyr dəyərləndirdi. Züheyr üçün imam təklif elədi, Züheyr imamın təklifini qəbul elədi. Yerində və anında addımını ata bildi. Amma Süleyman qiymətləndirə bilmədi. Hər gün sənə, mənə o fürsət verilir ki, o tədarükü gör. Zamanını buna sərf elə. Zamanını tədarük görmək üçün sərf elə. Ömrünü tədarük görmək üçün sərf elə. Sərf eləməsən, Allah buyurur, innəl insana ləfi xusur. Sərf eləməsən, ziyan eləyəcəksən, zərər eləyəcəksən. Zamanının qədrini bilməyənlər, zamanını düzgün istifadə eləyə bilməyənlər ziyana düşüblər. Çünki zaman ən əsas sərmayə idi, ən vacib sərmayə. Naümid olmaq niyə pisdir? Bir mənası da buna görə pisdir ki, çünki sənin zamanını yandırır. Naümid olduğun, artıq ruhiyyədən düşürsən. Ruhiyyədən düşdün ki, yox, məndə alınmayacaq, bu qədər günah eləmişəm, bu qədər səhv eləmişəm, mən bağışlanmayacağım. Naümid oldun, sən dayanırsan. Amma zaman gedir. Naümid olmaq sənin zamanını alır. Səni hərəkətdən saxlayır, amma zamanın hərəkət eləyir. Sən tədarük görməliydin. Səni o işdən saxladı. Naümid olmaq. Bugün namazda deyir sənə, həyyə ələs-səla, tələsün. Xeyirli əmələ, namaza tələsün. Niyə tələs? Niyə tələsirsən? Azan hələ indi verilib. Namaz qəzaya getmir. Neçə saat var namazın üçün? Amma deyir, tələs. Niyə tələs? Çünki zamanın gedir.
O qədər çox vaxtın yoxdur Allaha naz eləyəsən. İndi eləmirəm, bir il sonra eləyəcəm, nə bilim, 40 yaşına çatanda eləyəcəm. Sənin o qədər olsa zamanın yoxdur, bu naz eləyəsən Allaha. Öz elə bir Allah ki, tövbəvi dərhal qəbul eləyir. Hər an sənin üçün tövbə eləməyə fürsət qoyub. Hər an qapını açıq qoyub. Nə vaxt qayıtmaq istəsən, gözlətmədən səni qəbul eləyir. Yəni, naümid olma. Sən birinci adam deyilsən ki, günah eləmsən. Amma düzgün qiymətləndir. Allahın xoşu gəlir günah eləyəndən sonra peşman olan, etiraf eləyən bəndəsindən. Naümid olma. Həmin ibn-i Qühtəbə çox günah eləmiş bir adam olub. Gəldi, özə etiraf elirdi günahlarını, ümiddən düşmüşdü. Ramazan ayıdı, günorta vaxtı idi, yemək yerdi. Bir nəfər deyir ki, mən getmişdim yanına, dedim, Ramazan ayında niyə yemək yiyirsən? Dedi, mən niyə oruç tutum ki? Mən, onsuz da mənə heç nə fayda verməyəcək. Mən bu qədər günah eləmişəm. Orucun nə faydası olacaq mənə? Gəldilər İmam Musa Kazımın yanına. İmam buyurdu ki, mən ümitsizlikdən o qədər qorxuram ki, günahdan o qədər qorxmuram. Ümitsizlik hər hansı bir günahın özündən də qorxulu günahdır. Ümitsizlik bütün günahlardan pisdir. Tövbə budur ki, Allaha desin, ilahi təkrar eləməyəcəm. Hər nə ki eləmişəm, bunların hamısını düzətmək istəyirəm. Dəyişəsən, hər bir günahı dəyişəsən. Düzdür, bundan sonra eləməyəcəksən. Amma buna qədər ki eləmişsən, onu da dəyişəsən. Bir nəfər gəldi Peyğəmbərin yanına, buyurdu ki, Ya Rəsulallah, mən cahiliyyət vaxtı qızlarımı diri-diri bastırmışam. İndi müsəlman olmuşam, indi tövbə eləmişəm, bu işi görmürəm. Neyniyim, əvəz eləyim, dəyişilsin. Peyğəmbər burada get anava hörmət elə. O günahı anava hörmət eləməklə aradan apara bilərsən, əvəz eləyə bilərsən. Bəzən gəlirdilər Peyğəmbərin yanına, Peyğəmbər deyirdi, get səcdələri uzun elə. Gör, bir nəfər naməhrəmə baxıbsa, tövbə də eləsə, o keçmişdə baxdığını nəyinə nəvəz eləsin, deyilə geçsin, məsələn, Quran oxusun, Qurana baxsın, dua eləsin, göz yaşı axıtsın. Gözün quslu göz yaşıdır. Bir nəfər əgər dili ilə cəmatın abrını aparıbsa, qeybət eləyibsə, kəffarəsi budur ki, indi geçsin, onu tərifləsin. Necə əvvəl pis deyirdin, get indi təriflə ki, o keçmişdə elədiyi əvəz eləyə biləsən. Əbu Lübabə günah eləmişdi, Peyğəmbərin sirrini fişa eləmişdi, yaymışdı. Özü başa düşdü səhvin, heç gəlmədi Peyğəmbərin yanına. Elə bir günah eləyib, həya eləyir Peyğəmbərin qabağına çıxmağa. Bu gözəl bir şeydir, insan həya, insanda həya olsun. Adam var, heç imamdan həya eləmir. Fikirləşmir ki, sabah imam zuhur eləsə, desələr, gəl imamın qabağına, hansı üzünə imamın qabağına çıxarsan? Bu günahlarınla həya eləmirsən imamın qabağına çıxmağa. Əbu Lübabə gəlmədi. Getdi Mədinə məscidinə, özüm bağladı bir sütuna. Dedi, əgər mən bağışlanmayana qədər, özümü bu sütundan açmayacağım. Ona göre məşhurdur tövbə sütunu. Tövbəsi orada qəbul oldu onun. İndi hər kəs ora geçsə, müstəhəbdir orada kürkət namaz qılsın. Ömürdən istifadə eləmək lazımdır. Ömürdən istifadə eləməsən, ömür faydalı olmayacaq. O ömrün bir faydası yoxdur. Faydalı olmaq üçün, gəlir bu baxışıq düzəlsin ki, tədarüq görməklə məşğul ol.
Bir baxışla budur ki, əvəz eləməyə çalış. Keçmişdə elədiklər və əvəz elə. Onda ömrün şeytanın otlağına çevrilməz. Onda ömrün Allahın bəndəliyində keçər. Və ömür nə qədər ki Allahın bəndəliyindədir, İmam Burillah ömrümü uzat. Çox yaşayım ki sənə çox bəndəlik eləyə bilim. Allah bizi Allahın istədiyi kimi yaşamağa, faydalı ömür yaşamağa bizlərə nəsib eləsin inşallah. İlahi Pərvərdigara sənə ant verirəm. İzzət, əzəmət və xatir sənə ant verirəm. Allahlıq və xatir sənə ant verirəm. Peyğəmbərin hörmətinə, Əhl-i Beytinin hörmətinə, İlahi İmam Zaman Ağanın zuhurun təcil elə. İlahi iltiması dua istəyənlərin dualarını qəbul elə. İlahi günahlarımızı əff elə. İlahi qəbrimizin əvvəl gecəsi Nuri Vilayətə Əmirəl-Mümininlən bizləri ayrı salma. Dünya və axirət bizləri Quran və Əhl-i Beytdən ayrı salma. İlahi xəstələr var, bizdən dua istəyiblər. Nə qədər xəstəsi olanlar var, məxsusən nəzərdə olan xəstələr var, onlara şəfa kəramət elə. İlahi Pərvərdigara, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi bizləri dünyada Əhl-i Beytin ziyarətini, qiyamət günü şəfaətini bizlərə nəsib elə. İslama xidmət eləmək üçün bizlərə tovfiq inayət elə. İslamın düşmənlərini zəlil elə. İlahi vətənimizin düşmənlərini zəlil elə. İlahi Pərvərdigara, bu vətənin keşiyində duran əskər və zabitləri yerin göyün bəlasından hifz elə. İlahi Pərvərdigara, elədiyimiz dualara İmam Zaman Ağana aminçi qərar ver. İlahi İmam Zaman Ağanın zuhurun bizim zamanımızda qərar ver. İlahi İmam Zaman Ağanın zuhurunun tezləşməsi üçün əməl eləyən bəndələrdən bizləri qərar ver. Və salamu aleykum və rəhmətullah.